Salam, bu gün belə bir sifariş gəldi və istədilər ki, buraya xoş gəlmisiniz. Burada HTML və CSS öyrənərək maraqlı saytda qura bilərsiniz yazılsın və burada daha çox öyrənə kliklərlikdə Google-a aparsın və burada HTML, CSS layihələr 3 dənə kart yerləşdirdik və dedilər ki, kölgələri olsun qara rəngdə, ona görə kölgələr yerləşdirdik. Burada qeydiyyat formu, aşağıdakı formu doldurun yazı, adınızı yazanda burada qara kölgə yerləşir və burada bir şey yazırsınız və email yazında, məsələn, G yazdınız, göndər yazdınız, deyir ki, ət işarəsi, ət işarəsi yerləşir. Deyir ki, nəsə yazında ət işarəsindən sonra deyir ki, nöqtə olmaz. Ona görə nəsə bir hərf yazdıqdan sonra göndər yerləşdirdik və burada ana səhifə, dərslər, əlaqə, öyrən və kəşf et. Burada əgər sizə belə bir sayt istəyirsinizsə, saat, vizit kart, loqo, onda 05 608 49 88 nömrəsi ilə əlaqə saxlayın. Bu nömrə sadəcə WhatsApp-da işləyir və ya Instagram səhifəmiz hubdesigns.az DM-dən yazın. Biz sizə dərhal cavab verəcəyik.